8% 30 kiloqram duz məhluluna 17 kiloqram su, 3 kiloqram eyni duz əlavə etdikdə alınan məhlulun duzluluğunu tapın. Deməli, 8% 30 kiloqram duz məhlulu dedikdə biz əvvəlcə məhlulun tərkibində nə qədər duz olduğunu tapaq. 30 kiloqramın 8%-i 8-ə vurub 100-ə bölsək, alarıq ki, deməli, 2,4 kiloqram. Digər tərəfdən, bura 2,4 kiloqram duzuydu. Tərkibi bir də 3 kiloqram duz əlavə olunduğu üçün 5,4 kiloqram duz alınır. Yeni məhlulun tərkibində 5,4 kiloqram duz var. 17 kiloqram da su əlavə olunduğu üçün 30 üstəgəl 17, üstəgəl bir də 3 kiloqram duz. Toplam olacaq bizim məhlulumuz 50 kiloqram. Məhlulun hamısı 50 kiloqramdır. Duz isə onun tərkibində 5,4 kiloqramdır. Deməli, 5,4-ü 100-ə vurub 50-yə bölək. 100 ilə 50-ni ixtisar edək, 2 qalar. 2-ni də 5,4-ə vurduqda 10,8 alarıq.